Salam dostlar, kanalımıza hoş geldiniz. Adamın ürəyi bulanır, Toliklə Nanə arasında qalmaqal. Aparıcı prodüser Tarix Əliyev Azad Azərbaycan televiziyası ilə bağlı tənqidi statusunda paylaşıb. Xəbər verir ki, o müğənnilərin gündüz efirdə ağlamasını qınayıb. Səhər-səhər ATV-yə baxanda bəzi müğənnilərə yazığım gəlir. Nə məcburdur ki, sizi ağlatsınlar? Qurorunuz yoxdurmu? Deyə bilmirsiniz ki, ay aparıcı bir gündə sən ağlada, ağlaya bilərsənsə. Qəlbinə sünnülük elə girib ki, adamın ürəyi bulanır, deyə Tolik bildirib. Qeyd edək ki, hər gün səhər saatlarında sözü gedən kanalda Nanə Ağmaliyevanın Günün Sədası proqramı yayımlanır.